videoya keçməsən Əbə kanalına abunə olmağı və videonu bəyənməyi unutmayın. Bu gün biz düzgül ritorikasından danışa bilərik. Yəni Əliyev bizim son 30 ildə yaratdığımız rəvayətlərə əks-balans yaratmaq üçün danışır. Axar az xəbər verir ki, bu sözləri Ermənistan parlamentinin spikeri Alen Simonyan yanvarın 15-də jurnalistlərla söhbətində deyib. Erməni tərəfinə vaxtı Bakı Ermənistandır ədədi ki İlham Əliyev Ağrıvan Azərbaycandır ədəy ilə sualına isə Simonyan belə cavab verib. Biz ə, Naxçıvan Ermənistandır ə dedik, ə, biz Qaraqabax Ermənistandır ə dedik, ə, biz dedik ki Bakıda çay içəcəyik. Onlar da deyirlər ki Göycədə çay içəcəyik. Azərbaycan hər şeyi güzgü prinsipi ilə edir. Amma elə bir proses var ki ona görə də müqavilə tərəflərə bərabər tətbiq edilir.